Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Abşerov rayonu Saray qəbristanlığında ölüm hadisəsi baş verib. Bakıpost az xəbər verir ki, məzarlar önündə Yasin oxuyan Molla 55 yaşlı İslam Abdullazadə qəfildən dünyasını dəyişib. Onun ürək çatışmazlığından dünyasını dəyişdiyi bildirilir. Molla bir müddət əvvəl ürəyindən əməliyyat olunubmuş. Əsən Yardımlı rayonunun Anzov kəndindən olan mərhum bugün Saray qəbristanlığında dəfn olunub. Allah rəhmət eləsin.